Gəldim, gördüm ki, camaat yığılıb bura nə da? Dedilər, Körpə uşağın gözünün qabağında elə bir işgəncə. Sumqayıt şəhərində tükürpədici cinayət hadisəsi baş verib. Hadisə Kimyaçılar qəsəbəsində hazırda qarşısında dayandığı məhz bu ünvanda qeydə alınıb. Belə ki, İlkin Atakişiyev öz həyat yoldaşı olan Yeganə Atakişiyevanı qətlə yetirilməkdə şübhəli bilinir. Hadisədən sonra isə özü də özünə qəsd edib və dünyasını dəyişib. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub və qeyd edim ki, hadisə ötən gün axşam saatlarında məhz bu mənzildə qeydə alınıb. Məlumata görə 38 yaşlı İlkin Atakişiyev 10 ildən çoxdur yaşadığı Kimyaçılar qəsəbəsi Cənub küçəsindəki nömrəsiz evə gələrək həyat yoldaşı 36 yaşlı Yeganə Atakişiyeva ilə mübahisə edib. İddialara görə mübahisə nəticəsində ər əvvəlcə həyat yoldaşını döyüb. O, daha sonra mətbəx bıçağı ilə arvadının başını kəsib. Həyat yoldaşını qətlə yetirən şəxs daha sonra özünün boğazını kəsərək canına qəsd edib. Məlumata görə hadisə ailənin 10 yaşlı övladının gözləri qarşısında törədilib. Çox heyf ki, bir uşağı var idi eşitdiyimə görə. Hə. Ona görə adam körpə uşağın gözünün qabağında elə bir işgəncə. Çətin olmuş. Bildiyim qədərini eşitdiyimə görə. Vallahi İlkin çox gözəl oğlandı. Hamıya salam verir. Məsəl üçün yolla gəlir, görürsən məsəl götürür, gətirir bura. Bəs onlar biraz məndən uzaqdırlar. Elə mənim onlarla ailələrindən atəşə. Amma gözəl insan kimi tanıyıram. Yəni tanıyırdınız belə oğlanı. Hə belə oğlan tanıyırdım. Amma yoldaşını, atasını da tanıyırdım. Və nə üstündə törətdi deyilir? Vallahi Yəni onu- nə eşitmisiniz ümumiyyətlə? Bu heç nə eşitməmişəm. Ancaq bu gün eşitdim ki, oğlan narkoman. Qonşuların bildirdiyinə görə İlkin Atakişiyev yaşadığı evin həyətyanı sahəsində donuzçuluq təsərrüfatı ilə məşğul olurmuş. Həyat yoldaşı ilə birlikdə həmin təsərrüfatda işləməklə ailəsini dolandırırmış. Ehtimallara görə İlkin Atakişiyev hadisəni törədərkən içkili vəziyyətdə olub. Tanıyırdım, heç tanımıram. Hə. Yəni, münasibət necə bir adam idi ümumiyyətlə? Görməmişəm. Mən o kişi xeylağı, mən arvad xeylağı. Mən nə bilirəm o nə. Bəs onun yoldaşını tanıyırdınız? Yox, yoldaşını da tanımırdım. Bunlar çoxdan qalırdılar burada. Hə, bizdən də irəli qalırlar. Bizdən də irəli qalır. Deyir biraz yaşlı evladı olub. Hə, bir dənə nədir? Dörd toxuyur bilmirəm, üç toxuyur, yalan deyirəm. Yalan deyirəm. Ancaq tanıyıram, arvadla salamımız da var, yaxşı. Məsələn bir şey deyim, dəqiqləşdirməyim. Bəs onun ümumiyyətlə nə üstündə hadisəni törətdiyi? Bilmirəm, mən kənddə toyda idim. Mən Bəli. dünən axşam gəlmişəm, gəldim, gördüm ki, camaat yığılıb bura nə da? Dedilər, orada eşitdim. Mən kənddən toydan gəlmişəm, mən heç bilmirəm. Adamın inanmağı gəlmirdi. Mən inanmağım gəlmədi. Səhər tezdən şəxsən eşidəndə dedim, ola bilməz. Dedi, yox, axşam millət tökülmüşdü ora. Bəli. Hə, qətl hadisəsi dedim, ha. Heç inanmağım gəlmir. Hadisəni törədəndən sonra da hətta özünə də belə canına qıyıb. Yəni onu da eşitmisən də yəqin ki. Hə. Faktla bağlı Sumqayıt şəhər prokurorluğunda araşdırma aparılır. Nizami Rəsulov, Fərhad Ələkbərli, xüsusi olaraq Dinas TV üçün.